yenə də İlham Əliyev çalışır ki, ətrafında belə deyək, o demokratik dalğadan Azərbaycanı qoruya biləcək hansısa bir sığorta hakimiyyətlər olsun. Əlbəttə ki, Azərbaycanla Pakistanın arasında xüsusilə də milli təhlükəsizlik məsələlərində, hərbi əməkdaşlıq sahəsində əməkdaşlığından biz də lehinəyik və yeri gəlmişkən Pakistanın 2-ci Qarabağ savaşında Azərbaycana verdiyi dəstəyə görə minnətdarıq. Ona qarşı heç bir mövqeyimiz yoxdur və bu tarixən də Pakistanla Türkiyənin arasında çox yaxşı münasibət olub. O tarixi münasibət Azərbaycan müstəqil olandan Azərbaycanla Pakistan arasında da yaranıb. Bundan sonra da bu münasibətlərin davam etməsinin biz də lehinəyik. Bunu bərbaşdan vurğuluyum. Amma bilirsiniz, hər bir dövlətin birinci məqsədi öz xalqına xidmət eləmək olmalıdır. Hər bir dövlətin kənarda çoxlu sayda dostları ola bilər. O demək deyil ki, o varını, dövlətini, sərvətini aparıb o dostlarına yedizdirməlidir. Elə deyil. Baxın, siz indi ABŞ-ın nə qədər dünyada dostları var. Öz sərvətini onların hamısının deməli iqtisadiyyatının gücləndirməsinə yönəltmir, göz marağını güdür. Yaxud Türkiyə, Türk dünyasının lideridir. İndi o demək sərmayə imkanı olanda, iqtisadi məsələn əməkdaşlıq, ticarət imkanı olanda, baxın görün məsələn Türk dünyasının digər bir tarixi vətəni olan məsələn Özbəkistanla Hollandiya qədər, Fransa qədər ticarət edir. Hollandiya Fransiyaya qoyduğu yatırımlar qədər Özbəkistana, Qırğızistana, Türkmenistana yatırım qoyur. Niyə görə? Çünki iqtisadi fayda söhbəti var. İlk növbədə dövlət öz vətəndaşlarının iqtisadi faydasını düşünməlidir. Azərbaycan dilində yaxşı bir el məsəli var. Əvvəl məscidin içidir söhbəti. Deməli, onu nəzərdə tuturam mən. İndi biz əlbəttə ki, ilk növbədə özümüzü, öz Azərbaycan ailəmizi düşünməliyik. Və bu baxımdan Azərbaycanın bu qədər ehtiyac içində olduğu bir zamanda Azərbaycanlılara elan eləmək ki, baxın, bizim o qədər artıq pulumuz var ki, Pakistanda da 2-3 milyardlıq sərmayə həyata keçirəcəyik. Bu, Azərbaycan xalqına açıq hörmətsizliyin ifadəsidir. Deməli, yenicə sən benzinin qiymətini qaldırmısan, nəqliyyatda gediş-gəliş xərcini qaldırmısan, demək, dərmanların qiymətini qaldırmısan və permanent olaraq bu davam edir. Də? Ərzaq qiymətləri hər ay qalxmaqda davam edir. Kənd təsərrüfatını məhv eləmsən, İnsanların böyük bir hissəsini işsizliyə məhkum eləmişsən. Azərbaycanda 3 milyon insanı işsizliyə məhkum eləyib, dünyadan özünə işçi qüvvəsi gətirmək fikrinə düşmüsən, üstəlik də bu məhrumiyyətlər altında yaşayan insanlara deyirsən ki, mən bu qiymətləri qaldırıram ki, burada sizdən bir neçə 100 milyon da çox qazanım. Baxın, bu nəqliyyat xərclərinin, yanacağın qiymətinin qalxmasının dövlət büdcəsi üçün fərqi cəmi bir neçə 100 milyon manatdır. Böyük bir rəqəm deyil. Məsələn, Azərbaycan hakimiyyətinin bir Daşkənddə tikəcəyi otelə qoyulacağı sərmayə qədər eləmir. Bütün bunların hamısı bir yerdə. Bizim üçün, sadə insanlar üçün bu böyük xərcdir. Həmin o nəqliyyat xərclərinin 10 qəpi, 25% artması, metro qiymətinin artması, benzinin qiymətinin artması. Çünki insanlarımız çox yoxsuldur. Orada həmin o 10, 20, 25% artımlar ailə büdcələrini daha da tükəndirir. Amma Azərbaycan hakimiyyətinin xərcləri baxımından bu heç bir şeydir. Ona görə dedim mən bunu ki, məsələn, həmin o Türk dövlətlərinin birində Paşa Holding'in tikəcəyi bir otelin qiyməti eləmir bütün bu qiymət artımları. Eləcə də, indi məlum olur ki, sənin Pakistana qoymağa 2-3 milyardın var. Adama deyərlər ki, bu qədər pul varsa o sərmayəni ilk növbədə Azərbaycana qoy. Azərbaycana nəyə görə qoymursan? Ya demək istəyirsən ki, Azərbaycan sərmayə üçün əlverişli yer deyil, onun da məsuliyyətini sən daşıyırsan. Niyə görə Azərbaycan sərmayə üçün əlverişli yer deyil? Elə gələn ki, sərmayə üçün əlverişli olsun. Ya demək istəyirsən ki, bura riskli yerdir, bura qoyulan sərmayə sabah bata bilər, bunu da deyə bilmirsən də. Əslində, yəqin ki, beynində düşünürsən ki, Azərbaycana qoyulan sərmayə bir gün batar. Amma yaxşı sən öz sərmayəni bura qoymursansa, niyə bir başqasından, bir Avropalıdan, bir xaricdə yaşayan Azərbaycanlıdan umursan ki, o sərmayəsini gətirib Azərbaycana qoyacaq? Onlar hamısı düşünməyəcək mi ki, sən öz pulunu heç də sərmayə baxımından, iqtisadiyyat baxımından çox da parlaq ölkə olmayan ölkələrə aparıb yatızdırırsansa, mən niyə pulumu aparım Azərbaycan iqtisadiyyatına qoyum?
Yaxşı, deməli, buradan artıq məlum olur ki, bu ölkənin sosial vəziyyəti, iqtisadi vəziyyəti sənin üçün önəmli deyil. Prioritet deyil, o deyil. Bəs bu xaricə qoyulan sərmayələr hansı vəzifəni yerinə yetirir? Birincisi, biz onun gərək strukturuna baxaq, o sərmayə nədir? Dövlət sərmayəsi olacaq, yoxsa özəl sərmayə olacaq? Mən istisna eləmirəm ki, onun xeyrisi özəl sərmayə olacaq. Və bu, Azərbaycandakı hakim ailənin öz sərvətini diversifikasiya eləmək siyasətinin tərkib hissəsidir. Baxmaq lazım buna. Deməli, təkcə qərbdə deyil artıq pullar. Bu pulların müəyyən bir hissəsi Rusiyaya qoyulur, müəyyən bir hissəsi Türkiyəyə yönəldilir. Hətta Cənubi Koreya, Singapura, ən müxtəlif ölkələrə ki, hər ehtimala qarşı Dubaya, Birləşmiş Ərəb Əmirliyinə, ən müxtəlif qərb olmayan ölkələrə yönəldilir ki, deməli, günün birində bu gedişlə radara düşə bilərlər, beynəlxalq sanksiyalara məruz qala bilərlər, ona görə də beynəlxalq sanksiyaların tətbiq olunmayacağı yerlərdə aparıb hansısa milyardların heç olmasa bir neçəsini oralarda gizlədə bilsinlər. Eləcə də bu məsələ həm də dövlət adından qoyulanda da, elə şəxs adından qoyulanda da, həm də bu siyasi kapitaldır. Əlbəttə ki, Pakistan hörmətli, böyük, güclü bir dövlətdir. Azərbaycanlıların üzərində müəyyən haqqı var. İndi düşünürlər ki, Pakistana axı biz sərmayə qoyanda kim bunu da etiraz edəcək? Bundan əvvəl də mən danışmışdım. Hərbi xərcləri qaldırıblar 7 milyarda. Rusiya müharibə aparır, tükənir. Rusiyanın təqribən ümumi daxili məhsulunun 7% gedir. Demək, hərbi xərclərə bizim 6%-imiz. Heç bir müharibəmiz yox. Düşməni darmadağın eləmişik. İndiki müharibəyə ayrılmış pulun yarısı ilə düşməni biz darmadağın eləmişik 44 günlük savaşda. Niyə görə gedir bu 7 milyard manat? Deməli, həssas yerlərdən yapışırlar ki, deməli, orduya pul ayıracağı heç kim üstünü vurmayacaq. Pakistana sərmayə qoyacağı heç kim üstünü vurmayacaq. Heç kim bir ad bildirməyəcək. Çünki Azərbaycan xalqının rəğbəti var Pakistana. Bəli, var Pakistana rəğbətimiz. Amma bu demək deyil ki, biz özümüzü düşünməyək. Biz ilk növbədə Azərbaycanı düşünməliyik. Azərbaycanın əgər fərqi yoxdur, şəxsi sərmayəsi də, dövlət sərmayəsi varsa da, o Pakistana, Tacikistana, Belarusa, Venezuelaya, Kongoya, Cibutiyə yox, Azərbaycana yönəlməlidir. Əgər sən Azərbaycanı burada qoyub, təhsil sərmayəsini aparıb Dubaya qoyursansa, bu artıq Azərbaycan xalqına hörmətsizlikdir. Sən burada benzinin qiymətini qaldırıb, oradan topladığın o qəpik quruş pullarla gedib Kongoda neftli ayırmazalı tikirsənsə, bu xalqa artıq açıq hörmətsizlikdir. Sən burada insanların metrodakı gediş-gəliş haqqının da üzərinə 10 qəpiyi əlavə qoymağı qənimət bilirsənsə, əlavə cərimələrlə insanların son manatlarını da əlindən alırsansa, pensiyadan, əlillik müavinətindən məhrum edib, oradan pul toplayıb, sonra da o milyardlara aparıb Pakistanda nələrəsə, özdə nəyə yönəldəcəklər? Azərbaycanın nəyi var ki, nəyə yönəlsin? Yüksək texnologiyası yox, biz Pakistana qabaqcıl idarə etmə aparmayacağıq, biz Pakistana müasir iqtisadiyyat aparmayacağıq. İslamabadın yenidən tikintisinə kömək edəcəklərmiş. Aqlay vuracaqlar. Bakıdakı təcrübəni asfaltı bir ildə 2 dəfə söküb təzədən düzəltmək təcrübəsini aparıb İslamabadına aparaq çıxaracaqlar. Ona görə də hesab edirəm ki, bunların hamısı Azərbaycan xalqının maraqlarına ziddir. Azərbaycanın pullarının bəd xərcliklə israf edilməsidir. Azərbaycanlıların boğazından kəsib şəxsi, qrup, korporativ maraqları üçün istifadə eləmək cəhdidir. Azərbaycan xalqı bunların hamısını sadəcə seyr etməməlidir.